yoktadır. Bir yol gösterir. Bu yüzbeyüz gelenler buranın gibi. Ha? Yüzbeyüz gelenler buranın. Bugün səhər saatlarında Bakı şəhəri Qaradağ rayonu Qobustan qəsəbəsində dəhşətli qəzadan sonra baş verən yanğın söndürülüb. Bununla bağlı Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Hadisə nəticəsində ilkin məlumata əsasən bir nəfər həlak olub. Yanğının söndürülməsi ilə yanaşı Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən hadisə yerində müvafiq təhlükəsizlik tədbirləri görülüb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, Qobustanda KAMAZ markalı yük avtomobili yanacaq daşıyan avtomobillə toqquşub. Qəza zamanı yanacaq daşıyan avtomobildə olan yanacaq dağılıb və yanğın başlayıb. Yoldan keçən bir neçə avtomobil yanıb, qəza nəticəsində Mercedesin sürücüsü həyatını itirib. Faktla bağlı araşdırma aparılır.